Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Rəsul Rzanın ev muzeyinin yaradılması haqqında sərəncam imzaladı. Üçüncü Azərbaycan Design Award müsabiqəsini mükafatlandırma mərasimi keçirildi. Bu ilki müsabiqə hansı yeniliklərlə yadda qaldı? Dünyada məşhur True Colors Festivalı bu il ilk dəfə ölkəmizdə təşkil olunacaq. Rusiyanın əfsanəvi pop qrupu Latkvı Mayın solisti Yuri Şatunov 48 yaşında vəfat etdi. Əfsanəvi Titanik filmi 25 illiyi münasibəti ilə yenidən kütləvi nümayişə buraxılacaq, bu dəfə 3D formatında. Prezident İlham Əliyev Rəsul Rzanın ev muzeyinin yaradılması haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, xalq şairi Rəsul Rzanın Azərbaycan ədəbiyyatının inkişafında mühüm xidmətləri nəzərə alınaraq Nazirlər Kabineti Rəsul Rzanın Bakı şəhəri Səbay rayonu Rəsul Rza küçəsi 21/26 mənzil 18 ünvanında Rəsul Rzanın ev muzeyinin yaradılması ilə bağlı zəruri tədbirlərin həyata keçirilməsini təmin etsin. Tbilisi'de Azərbaycan Mədəniyyət Axşamı keçirilib. Qonaqlar qədim musiqi alətləri, xalçaların toxuma qaydası, milli mətbəx təamları və şirniyyatları, çay süfrəsi, Bakı göyşəsi ilə tanışılıblar. Həmçinin Gürcüstanın Azərbaycanlı qadınları mövzusunda təqdimatda şərqdə ilklərə imza atan xanımlarımız haqqında məlumat verilib. Tədbirin bədii hissəsində aşıq və rəssamlarımızın çıxışları olub. Mədəniyyət Axşamı Mirzə Fətəli Axundzadə adına Azərbaycan Mədəniyyəti Mərkəzi və Gürcüstanın Qadınlar Birliyinin birgə təşkilatçılığı ilə reallaşıb. Bugün gözəl layihələrimizdən birini yenə də həyata keçirdik. Gürcüstan Qadınlar Birliyi muzeyimizə dəvət olundu. Onların öz istəkləri, öz proyektləri üzərinə. Sazımızı, tarımızı, kamançamızı, rəqsimizi, mətbəxtimizi, şirniyyatlarımızı biz gürcü dostlarımıza tanıtmağa çalışırıq. Ötən ay keçirilən 1-ci Türk Dünyası və Ədəbiyyat Festivalında iştirak edən bir sıra tərəfdaşların mükafatlandırılma mərasimi keçirilib, təltif edilənlər arasında Mədəniyyət kanalı da olub. May ayında Bakı Dövlət Universitetində təşkil olunan Türk Dünyası və Ədəbiyyat Festivalına dəstək göstərən ziyalı və könüllüləri mükafatlandırılması mərasimində xalq yazıcısı Anar 3 gün davam edən tədbirin əhəmiyyətindən söz açdı. O, Türk dünyasının bütünləşməsi və mədəni əlaqələrin güclənməsi istiqamətində festivalın böyük rol oynadığını vurguladı. Mükafat alanlar sırasında şair Yunus Oğuz, Çingiz Artmatov, şair Xəyal Rıza, Bəxtiyar Vahabzadə, Aşıq Pəri Məclisinin sədri Pərvanə Zəngəzurlu, Aşıq Veysəl medalları ilə təltif olundular. Azərbaycan Yazıçılar Birliyinin sədri tərəfindən, hörmətli xalq yazıçımız Anar müəllim tərəfindən bu layihəni həyata keçirdiyim üçün, türk dilli ölkələr arasındakı ədəbi əlaqələrin qurulmasındakı xidmətlərimdən dolayı böyük şairimiz Bəxtiyar Vahabzadə mükafatı təqdim olundu və çox qürurluyam bu mükafat üçün. Əməyi dəyərləndirilənlərdən biri də Mədəniyyət kanalı idi. Festivalı yüksək səviyyədə işıqlandırdığı üçün kanalımız sertifikata layiq görüldü. Onu da qeyd edək ki, festivalın növbəti illərdə də keçirilməsi nəzərdə tutulur. Tədbirin Bakıdan sonra Türkiyədə təşkili planlaşdırılır. Bu il olduğu kimi növbəti ildə də festivalın ilk günü Şuşa, ikinci günü Türk Dünyası, sonuncu, üçüncü günü isə Dədə Qorqud günü kimi qeyd olunacaq. Aydan Əliyeva, Heydar Rəsulzadə, Ləman Təmirzadə, Mədəniyyət Xəbərləri. Avropa tarixinin 15 və 16-cı əsrlərini əhatə edən orta əsrlərdən müasirliyə keçid dövrü bu dəfə Azərbaycan Dövlət İqtisad Universitetinin tələbələrinin əl işlərində əksini tapıb, təhsil olacağının Unik Dizayn Məktəbinin tələbələri Renesans Günləri adlı tədbirdə öz istedadlarını göstəriblər. Bunda Renesans rəssamı olan Leonardo da Vinci'nin Mona Lisa əsərini görə bilərsiniz. Arxa fonda isə fluidar texnikasında olaraq akrilli işləmişəm, ön fon isə yağlı boyayladır. Mən öz əsərimdə Sandro Botticelli'nin Veneranın doğuşu əsərini təsvir etmişəm. Arxasədə isə Vincent van Gogh'un Ulduzlu Gecə əsəri ilə kombinə etmişəm. İşim Rembrandt, Hollandiyalı rəssamın
Dana əsərdir. 1636-cı ildə ərsəyə gəlib, çəkilib. Şimdi isə modern üslubda işləməkəm. Məhz arxa fon bizim Bakı şəhərimiz, alov qüblələri. Ümumiyyətlə iş texnika olaraq isə yağlı boya ilə işlənilmişdir. Sonda olaraq isə mazok texnikası ilə istifadə etmişəm. Tiziana adlı rəssamın, Tiziana Vacelli də adlanır. Onun əsərini Isabella, Portugaliyalı Isabella'nı təsvir etmişəm. Arxa fonda Azərbaycanın Milli Muzeyi, Nizami Muzeyini təsvir eləmişəm. Bir-birinə rəngarəng rəsimlər, pastel tonda işlənən, incəliklə bəzədilən əsərlər. Bütün bunlar hamısı Azərbaycan Dövlət İqtisad Universitetinin Dizayn Məktəbinin tələbələrinin əl işlərində öz əksini tapdı. Filarmoniya bağında təşkil olunan Renesans Günləri adlı tədbirdə yaradıcı gənclər Avropa mədəniyyətinin intibah dövrünə həsr olunan rəsm əsərlərini nümayiş etdirdilər. Düşündük ki, deməli, bu intibah dövrün rəssamlarının dünya miqyaslı, dünyada tanınmış rəssamların əsərlərini götürüb onları yeni rakursda, müasir rakursda yeni nəfəs verib bir sintez edib bir sənət əsəri, işlər ərsəyə gətirə bilərik. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin rəisi İbrahim Əliyev də çıxışında klassik əsərlərə yeni nəfəs verildiyini bildirdi. Tədbirin ideyasını yüksək qiymətləndirdi. Mərasim iştirakçıları da belə tədbirlərin təşkil olunmasının gənclərin tanıdılmasında böyük əhəmiyyət kəsb etdiyini, bu cür layihələrin dəstəkləndiyini vurğuladı. Bu layihə daha çox təzə işə başlayan, yaradıcılıqla məşğul olmaq istəyən, gələcəkdə bu işi inkişaf elətdirmək istəyən gənc rəssamların dəstəyi üçündür. Renesans Günləri adlı tədbirin bədii hissəsində intibah dövrünü əks etdirən rəqslər və musiqilər nümayiş olundu. Qeyd edək ki, UNIK nümayəndə heyətinin də iştirak edəcəyi tədbirin gələcəkdə silsilə şəkildə təşkil olunması və istedadlı gənclərin bu layihəyə cəlb edilməsi nəzərdə tutulur. Sevinç Hidayət, Tofiq Ağayev, Zeynəb Hüseynova, Mədəniyyət Xəbərləri. Bakı Kongres Mərkəzində isə 3-cü Azərbaycan Dizayn Award müsabiqəsini mükafatlandırma mərasimi olub. 2018-ci ildə reallaşan layihə bu ildə öz zəngin yaradıcı işləri ilə seçilib. Ətraflı sürətdə. Azərbaycan Design Award ölkəmizdə keçirilən ilk və yeganə dizayn müsabiqəsidir. Üçüncü dəfə təşkil olunan tədbirin finalı da maraqlı anlarla yadda qaldı. Müxtəlif dizayn sahələrində çalışan yaradıcı şəxslərin layihələrinin yarışından ibarət müsabiqə öz rəngarəngliyi ilə seçilirdi. Bu müsabiqə ümumiyyətlə məqsəd olaraq Azərbaycan dizaynerlərinin inkişafı, onların motivasiyasının artırılması və belə deyək, talantların üzə çıxarılması məqsədi daşıyır. Və bunun yolunda çox inamlı addımlar atmışıq hər zaman və kifayət qədər talantlı gəncləri biz, gənc və gənc olmayanları biz önə çıxarmağa belə deyək, qadir olmuşuq. Üçüncü Azərbaycan Design Award müsabiqəsi bu dəfə ölkədə dizayn səviyyəsinin yüksəldilməsi və stimullaşdırılması məqsədi ilə həyata keçirildi. Və biz bu tədbiri ümumi olaraq dəstəkləyirik. Dəstəkləməkdə məqsədimiz ümumi olaraq dizayn sənayesinin, yaradıcı sənaye olan dizayn sənayesinin dəstəkləməsidir. Və eyni zamanda bu ilki deməli, tədbir, Design Award mövzu olaraq Şuşa ili çərçivəsində olduğuna görə Şuşa poster dizayn müsabiqəsi də bir kateqori olaraq bura daxil olmuşdur. Üçüncü Azərbaycan Design Award layihəsi bu il iştirakçı sayı həm də auditoriyası baxımından fərqlənirdi. Bu il müsabiqəyə rekord sayda 700 dizayn layihəsi təqdim olunub, onlardan 585-i yarım finala, 60-ı isə final mərhələsinə keçib. Final gecəsində Şuşa ili, sənaye, tədbiq etmə, interyer, eksteryer, reklam, illüstrasiya, qablaşdırma, branding, web, çap dizaynları nominasiyası üzrə qaliblər elan olundu. Yerli və beynəlxalq dizaynerlər üçün tamamilə ödənişsiz təşkil olunan müsabiqədə spikerlərdə maraqlı çıxışlar ilə yadda qaldı. Umar Süleymanlı, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri.
24-25 iyun tarixlərində Bakı daha bir möhtəşəm festivala ev sahibliyi edəcək. Dünyada məşhur True Colors festivalı bu dəfə ölkəmizdə keçiriləcək. Azərbaycan və Yaponiya arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyinə həsr edilən festivalda fiziki məhdudiyyətli şəxslər öz bacarıqlarını nümayiş etdirəcəklər. Mədəni layihə Milli Olimpiya Federasiyası, Yaponiyanın Azərbaycandakı səfirliyi, Nippon Foundation-ın birgə təşkilatçılığı ilə reallaşacaq. Festivalın hazırlıq prosesindən Zeynəb Hüseynovanın reportajına baxaq. Bir dünya, bir ailə. True Colors Festivalının şüarı belədir. İnklüzivliyin inkişafı məqsədi ilə müxtəlif ölkələrdə keçirilən festivalın ünvanı bu dəfə Bakıdır. True Colors Festivalı özü də özlüyündə bir məşhur bir festivaldır. Burada Azərbaycan əlilləri belə deyək və Yaponiyadan gələn 30-a yaxın qonağımız əlillər birgə Dənizkənar Bulvarda bir şov göstərəcəklər. 6 nəfər iştirakçı təmsil edir Yaponiyanı və biz ilk dəfə olaraq hamımız Azərbaycana gəlmişik. İnsanların çox mehriban olduğunun şahidi olduq. Böyük səbirsizliklə bu festivalın baş tutacağını gözləyirik. Festivalı hazırlıqlar Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində keçirilir. Əlilliyi olan şəxslərin burada iştirakı məni çox sevindirir. Çünki bir növ bizim də var olmağımızın sübutudur bu. Və əlilliyi olmağından asılı olmayaraq, yəni biz insanlar da incəsənətdə inkişaf eləyə bilərik. Böyük səbirsizliklə öz iştirakımı gözləyirəm. Düşünürəm ki, biz bu festivalda əylənib, birlikdə gözəl vaxt keçirəcəyik. Mən səni yararam, araram, gül çiçək sanaram, sanaram. Bu festivalda iştirak eləməyimə çox sevinirəm. Çox gözəl bir festivaldır. Allah qismət elədi ki, biz də burada iştirak elədik. 24-25 iyun tarixlərində isə daha böyük səhnədə olacaq çıxışları. Layihənin rejissoru Nicat Kazımov deyir ki, Əlilliyi olan şəxslərlə bizim tanımış müğənnilər də yanaşı çıxış edəcəklər. Peşəkar aktyorlarla bir yerdə əlilliyi olan şəxslər çıxış edirlər. Bakı Xoreograf Akademiyasının tələbələri, rəqqaslarımız çıxış edirlər. Çox maraqlı bir şov inşallah, 2 saatlıq bir şov gözləyir onları. Hər kəs üçün açıq olacaq festival axşam saat 21-dən 23-ədək davam edəcək. Çox şadam ki, bu layihə məhz Azərbaycanda keçirilir. Bizim də şansımız var ki, burada iştirak edəyək. Mən özüm fiziki məhdudiyyətli şəxs olmağıma baxmayaraq, mən özümdə çox qürur verici bir hissdir ki, mənim aparıcı kimi təyin ediblər bu layihə üçün. Xatırladaq ki, Nippon Fondu tərəfindən reallaşan festival 2006-cı ildən keçirilir. İndiyədə Vietnam, Kamboca, Laos, Singapur və Yaponiya daxil olmaqla dünyanın 30-dan çox ölkəsində təşkil edilib. Bu layihə vasitəsilə yüzlərlə fiziki məhdudiyyətli şəxs öz istedadını göstərə bilib. Zeynəb Hüseynova, Emin Qəhrəmanzadə, Mədəniyyət Xəbərləri. Tarix və mədəniyyət abidələri ilə zəngin olan Şuşada yenidən musiqi sədaları eşidilir, müxtəlif beynəlxalq tədbirlər keçirilir. Bütün bunlar həm mədəniyyətin, həm də tarixi faktların təbliği baxımından mühüm əhəmiyyət kəsb edir. Ziyarətçilər şəhərlə tanış olarkən abidələrə, memarlıq nümunələrinə böyük maraq göstərirlər. Bülbülün ev muzeyi də Şuşaya gələn qonaqların gəzdikləri məkanlar arasındadır. Əməkdaşımız Gülnaz Hacıyeva da Bülbülün ev muzeyindən bizə xəbər verəcək. Mədəniyyət paytaxtı Şuşa, Qarabağın incisi əvvəllər olduğu kimi indi də incəsənət beşiyinə çevrilir. Erməni vandallığı nəticəsində dağıdılan, məhv edilən mədəniyyət və memarlıq abidələri bərpa edilir. Şəhərin tarixi görkəmi özünə qaytarılır. Qarabağ bülbülü, bülbülün səsi Şuşada, yaşadığı evdə yenidən eşidilir. Bura vokal sənətinin banisi, bülbülün ev muzeyidir. Şuşaya gələnlərin üst tutduqları tarixi məkanlardan biri də. Muzeyə daxil olarkən ziyarətçilərin ilk qarşılaşdıqları isə dahi bəstəkarın büstləridir. Keçmiş və gələcəyi əks etdirən iki büst. Güllələnmiş abidə isə erməni barbarlığının təcəssümü kimi nümayiş etdirilir.
iki otaq və bir eyvandan ibarət olan muzeydə həmçinin bülbülün müxtəlif vaxtlara aid fotoşəkilləri qorunub saxlanılır. Ekspozisiyada ifaçının konsertlərinin, iştirak etdiyi opera tamaşalarının afişaları, yaratdığı obrazları, ayrı-ayrı premyera və yubiley tamaşalarından səhnələri əks etdirən şəkilləri, məruzələri, əlyazmaları və digər əşyaları nümayiş etdirilir. Muzeydə bülbülə aid 80-ə yaxın eksponat qorunub saxlanılır. Onlar arasında bülbülün istifadə etdiyi qava və sandıqça da görmək olar. Doğulub böyüdüyü otaq deyil, ev deyil. Bura 1787-88-ci illərdə Kəlbəla İsmail tərəfindən inşa olunubdur. Şuanın tarixlə demək olar ki, yaşıddır. 35 il fərqi var. Bura ev muzeyi olaraq fəaliyyətə başladı 1982-ci ildə Ulundərimizin təşəbbüsü və sərəncamı ilə. Tarixi tikili ermənilərin Şuşanı işğal etdikləri tarixə dək muzey kimi fəaliyyətini davam etdirib. İşğal dövründə artıq ermənilər burada olan bütün eksponatları məhv elədilər. Azərbaycan musiqi mədəniyyəti tarixi ilə bağlı olan bütün eksponatları məhv elədilər. O cümlədən bülbülün burada şəxsi əşyaları vardı, kostyumları vardı, frakı vardı, qavalı vardı, musiqi alətləri ilə zəngin idi bura. Ermənilər bax bu məkanı məhv elədilər, bura odun yığmışdılar. Və o biri otaqda isə onların zabiti öz adyutantından yaşayırdı. Mənfur düşmən mədəni irsimizi məhv etməyə, tarixi faktları saxtalaşdırmağa çalışsa da, həqiqət yenə də qələbə çaldı. Şuşa yenidən azaddı. Bülbülün evində bugün də musiqi sədası eşidilir. İncəsənət xadiminin 125 illiyi ilə əlaqədar yaşadığı evdə konsert keçirildi. Qonaqlar həm Bülbülün ev muzeyi ilə tanış oldular, həm də erməni vəhşiliyinin şahidinə çevrildilər. Şükür bugünə ki, Şuşada belə gözəl məclislər keçir. Siz də xoş gəlmişsiniz hamınız bütün heyətlə. Hamınızı təbrik edirik. Qarabağın incisi Şuşa hələ bundan sonra neçə-neçə konsertlərə, beynəlxalq tədbirlərə ev sahibliyi edəcək. Muğan düzü, Mil düzü, Şirvan düzü, gəl gəldir Şən Azərbaycan. Gülnaz Hacıyeva, Nuran Ələkbərli, Günel Habilqızı, Mədəniyyət Xəbərləri. Şuşa ili çərçivəsində Azərbaycan Dövlət Uşaq Filarmoniyası Gəncədə konsert proqramı ilə çıxış edib. Şuşa Biz Gəldi adlı tədbirdə yeniyetmə və uşaqların ifaları sakinlərin marağına səbəb olub. Şuşa, biz gəldik. Azərbaycan Dövlət Uşaq Filarmoniyasının Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında verdiyi konsert belə adlanırdı. Yeniyetmə və uşaqların ifasında təqdim olunan Azərbaycan və dünya bəstəkarlarının musiqilərini, müxtəlif rəqslərini, konsertdə iştirak edən Qarabağ müharibəsi iştirakçılarının, şəhid ailələrinin övladları, Gəncə Sos Uşaq Kəndinin və Gəncə Uşaq Evinin sakinləri maraqla izlədilər. Əvvəlki illərdə nəzərə alsaq, həmişə Şuşa deyəndə pis olurduq. İndi isə sevinirik və üzümüzdə gülücüklər açır və bu tədbirdə Şuşa ili üçün hazırlanmışdı. Və belə gözəl konsertlərdə, fərqli-fərqli tamaşalar da çox gözəldir və inşallah belə tamaşaların Şuşada qeyd olunmasında istəyirik. Dövlət Uşaq Filarmoniyasının direktoru Dilarə Əliyevanın sözlərinə əsasən, Uşaq Filarmoniyasının yaradılmasının 30 illiyi münasibəti ilə təşkil olunan konsert proqramının bölgələrdə də davamlı həyata keçirilməsi nəzərdə tutulur. Siz 30 ildir filarmoniyan fəaliyyət göstərir və 30 ildir ki, biz gözü yaşlı olmuşuq. Çünki Qarabağımızın, doğma Şuşamızın həsrətində yaşamışıq. Və indi nəhayət ki, o həsrətə son gəldi və mənim böyük bir arzumdur ki, Azərbaycan Dövlət Uşaq Filarmoniyası Şuşada da böyük bir maraqlı bir konsert proqraması göstərsin. 45 nəfərlik heyətlə Nizami yurduna səfər edən filarmoniyanın üzvlərinin çıxışı Gəncə sakinləri tərəfindən maraqla qarşılandı. Xaliq Qurbanlı, Fuad Quliyev, Zeynəb Hüseynova, Mədəniyyət Xəbərləri. Efirimiz dünya mədəniyyətində baş verən xəbərlərlə davam edir. Rusiyanın əfsanəvi pop qrupu Laskovy Mayın solisti Yuri Şatunov 48 yaşında vəfat edib. Növbəti sujetdə Şatunovu xatırlayacaq. Rusiyanın əfsanəvi Laskovy May qrupunun solisti Yuri Şatunov 48 yaşında vəfat edib. Qəfildən halı pisləşən müğənni üçün təcili yardım çağırılsa da, həkimlər onun həyatını xilas edə bilməyib. Yuri Şatunov 1973-cü ildə Başqırıstanın Kumertau şəhərində dünyaya gəlib. 11 yaşında olanda anası xəstəliyi səbəbindən oğlunu 2 nömrəli internat məktəbinə köçürür. Çox keçmir ki, Vera Şatunova ürək çatışmazlığından dünyasını dəyişir və həmin gündən yeniyetmə Yurinin müstəqil həyatı başlayır.
1985-ci ildə Orenburqda Yuri üçün qeyyumluq işi üzrə komissiya keçirilir. Orada onu Akbula kəndindəki uşaq evinin direktoru Valentina Tazikinova görür. Yuri'nin taliyi Valentina'nı narahat edir və o, yeniyetməni rəhbəli etdiyi uşaq evini yerləşdirmək üçün komissiyanı razı salır. ...1986-cı ilin oktyabrında Valentina Tazikinova Orenburq şəhərindəki 2 növbəli internat məktəbinə direktor təyin edilir. Yuri də onun ardınca gedir. Şatnov Orenburq internat məktəbində Həvəskar Sənət Dərnəyinin rəhbəri Sergey Kuzintsovla tanış olur və beləcə qısa müddətdə şöhrət qazanaraq əfsanəyə çevriləcək Laskovo May qrupunun tarixi başlayır. 1986-1991-ci illərdə Şatnovun da tərkibində olduğu Laskovo May qrupu Ağ Qızıl Gül, Qoy Axşam Olsun, Yay və Əriyən Qar kimi mahnılarla böyük məşhurluq qazanır. 1992-ci ildən solo kariyerasına başlayan Yuri Şatnov Almaniyaya köçür və orada ses rejissorluğu üzrə təhsil alır. Laskovo May qrupu ilə ürəklərə yol tapan müğənni qəfil ölümü ilə pərəstişkarlarına kədərli iyun bağışladı. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Kinosevərlərin maraqla gözlədiyi Barbie filminin ilk görüntüləri yayımlanıb, ekran işinin isə gələn ilin yayında nümayiş olunacağı deyilir. Baş rolu Oscar mükafatlı Margot Robbie'nin canlandırdığı Barbie filminin ilk görüntüləri yayımlanıb. 31 yaşlı Avstraliyalı aktrisa klasik Barbie kostyumunda, çəhrayı rəngli kombinzonda təsvir olunub. Ekran işində Ryan Gosling, Will Ferrell, America Ferrera, Emma Mackey, Kate McKinnon kimi dünya ulduzları da rol alıblar. Sujet xəttinə görə Barbie yaşadığı fantaziya dünyasında xoşbəxt olmadığını anlayır. Yaşamaq istədiyi dünyanı tapmaq ümidi ilə yola çıxır. Bu yolda isə onu macera dolu anlar gözləyir. Rejissoru Greta Gerwig olan ekran işi 2023-cü ilin yayında nümayiş ediləcək. Fəridə Hüseynli, Fərdə Abbasova, Mədəniyyət Xəbərləri. Britaniyalı rejissor Guy Ritchie məşhur Disney filmi Herakl'ı yenidən kinoteatrlara gətirməyə hazırlaşır. Ekran işçi bu dəfə real insanlarla çəkilmiş üslubda təqdim ediləcək. Hadisələr eramızdan əvvəl 1200-cü ildə qədim Yunan şəhərlərinin birində cəryan edir. İlk dəfə 1997-ci ildə ekranlara çıxan Herakl 85 milyon dolar büdcə ilə çəkilib. Məşhur film kassada 252 milyon dolar gəlir əldə edib. Dünya şöhrətli rejissor James Cameron'un əfsanəvi Titanic filmi 25 illik münasibəti ilə yenilənmiş formada dünya üzrə kütləvi nümayişə buraxılacaq. Bu barədə filmin prodüseri John Landau Barcelona'da Seeing Europe çərçivəsində keçirilən təqdimatda məlumat verib. Onun sözlərinə görə izləyicilər Titanic'in yenilənmiş 3D formatındakı versiyasını 2023-cü ilin fevralında izləyə biləcək. Çox güman ki, filmin kütləvi nümayişi Sevgililər gününə təsadüf edəcək. Filmin ilk 3D versiyası 2012-ci ildə təqdim olunub, ekran işinin ümumi kassa gəliri 2,2 milyard dollardır. Qeyd edək ki, əfsanəvi film Amerika Kino Akademiyası tərəfindən 11 mükafata layiq görülüb. Now, with more monsters and an up-to-date soundtrack. Bu saata çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.